Belə getsə Qubanın məşhur alması yalnız mahnılarda yaşayacaq. Çünki 2 aya yaxındır, alma satışında yaranan problem tonlarla məhsulu xarab olma təhlükəsi ilə üz-üzə qoyub. Yerli fermerlərin sözlərinə görə yaranan çətinlik Rusiyanın Azərbaycan almasının idxalına qoyduğu qadağə ilə bağlıdır. Belə ki, illərdir məhsulun böyük hissəsi Rusiya bazarlarında satılıb. Ötən ilin dekabr ayının 10-ndan qoyulan qadağadan sonra həm soyuducu anbarlarda, həm də həyətlərdəki saxlanancılarda tonlarla alma satıcı yolunu gözləyir. Hətta məhsulun bir hissəsi xarab olmaq üzrədir. Fermerlər bildirir ki, yerli və digər alternativ bazarlardakı qiymət isə onları qane etmir. Bir 2 aydır biz çətinliklə özdəşmişik, böyük bir çətinlikdə. Rusiya ıı, tərəfindən qoyulan qadağadan sonra biz meyvəmizi çox da bilmirik. Qazaqstan alternativ bazar kimi, Qazaqstan bazarını təklif eləsələr də, yəni orada meyvə elə bizim bazar kimi qiymətləri nədir? Yəni aparmaq, satmaq, sərf eləməyir. Yerli bazarda hal-hazırda qiymət çox aşağıdır. 30-40 qəpik yaxşı yaxşı məhsulun qiyməti 30-40 qəpikə çatışdır və bu hal-hazırda bu qiymətlə ancaq soyuducu kameranın ə e, e, o zə pulu yəni xərci ödəlim, ödəmək mümkün deyil. Yəni ancaq onu ödəməyə bəs eləyər bu 30 40 qəpik. Mənim şəxsə özümün 50 ton malım var. İndi vardı, digər qonşularda da var. Hamsının malı var. Hamsı qura soyuducu anbarlara çatılmır mal. Qalmışdı belə vəziyətdə. Qiymət də yoxdur malda. Ancaq Bakıya gəlsə, Bakıda ki tonlar var, 100 tonlar, 200 tonlar mal çatılmır. Fermerlər hesab edir ki, mövcud vəziyyətdə ən çox ziyan kiçik və orta təsərrüfat sahiblərinə dəyər. Məhsul satılmadığı üçün bir çox fermer qış becərmə işlərini apara bilmir. M Məlum qadağadan üçə 2 ay tamam olur. Ancaq heç bir dövlət qurumu gəlib burda fermerlərinə maraqlanmıyib. Hal-hazırda məhsul olduğu kimi qalıb görürsünüzsüz, ayonub gedir, xarab olur. Bağlarda becərmə işlərini apara bilməmişik və becərmişləri gecikib, belə getsə, gələnin heç məhsuldan tarışmağa yeri, yeri yoxdur. O iri şirkətlər həmişə məhsulunu satıblar, yenə də satacaqlar. Yalnız çətinlik bizdədir. Rusiyanın bu şirkətlərə ünvanlı şəkildə icazə verib, yəni bizim kimi bu orta sahibkarlığa, kiçik sahibkarlara, sahibkarlara qadağa qoyması heç də məhsulun satılması demək deyil. Meyvəmiz də qalır skladlarda, sata bilmir o alma bağları da gəlir. Meyvəni satamıram da işimiz də qalır. İş də görə bilmir o. Yəni belə çox çətindir bir də. Belə gəlir heç bağlara baxmıq o. Bağlara baxmağa dəymir. Yaranan problemlə bağlı Qida Təhlükəsizliyi Agentliyindən bildirildi ki, ölkəmizdən Rusiya Federasiyasına ixrac olunan alma məhsuluna tətbiq edilən məhdudiyyətlərin aradan qaldırılması istiqamətində danışıqlar davam etdirilir. Məsələ ilə bağlı Qida Təhlükəsizliyi Agentliyi və Rusiya Federasiyasının Baytarlıq və Fitosanitar Nəzarət üzrə Federal Xidməti arasında aparılan müzakirələr nəticəsində bu günə qədər 10 müəssisədən alma məhsulunun ixracına icazə verilib. Hazırda qonşu ölkənin müvafiq qurumu ilə məhdudiyyətlərin tam aradan qaldırılması istiqamətində intensiv müzakirələr davam etdirilir.